Deməli öz avtomobilimlə Kürdəmir rayonunda hərəkətdə olarkən 06 markalı avtomobil sağdan gəldi çıxdı üstümə. Kürdəmir rayon polis şöbəsinin əməkdaşları günah məndə çıxardı. Kanalımıza müraciət edən Kürdəmir rayon sakini Davud Qarayev bildirir ki, o öz avtomobili ilə yolda düzünə hərəkəti davam etdirdiyi zaman hərəkətdə olduğu istiqamətin sağ tərəfindən çıxan VAZ-2107 markalı avtomobil onun avtomobili ilə toqquşub və onun avtomobilində olan şəxslər xəsarət alıb. Şikayətçi deyir ki, heç bir sürücülük hüququ olmayan şəxsin onu düz yolda hərəkət etdiyi zaman vurmasına baxmayaraq Kürdəmir rayon yol patrol xidmətinin əməkdaşları günahı onda görüblər. Haqsızlıqla üzləşən vətəndaş kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova və Baş Prokuror Kəmran Əliyevə müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Deməli öz avtomobilimlə Kürdəmir rayonunda hərəkətdə olarkən 06 markalı avtomobil sağdan gəldi çıxdı üstünə. Mənim maşınımda xəsarət alanlar da var. Həm sürücünün heç bir sənəti yoxdur. Maşın oğurluq sayılır, sürücülük hüququ yoxdur. Kürdəmir rayon polis şöbəsinin əməkdaşları günah məndə çıxardı. Yol qlavın yoldur, baxın bu yoldur. Buradan sağdan da yol çıxır. Məhəllə arası yollar. Buradan soldan da yol çıxır. Müstəntiqin dediyinə görə bu yollar hamısı eyni dərəcəli yollardır. Bax bu yol, arxada yol. Bu da buradan çıxırdı. İndi bu yolun elinə baxın. Bura ara yoldur. Bu yolda mənim yolum. Bax buradan gəlirdim belə. Avariyada olub bax burada. Qırıntılar buradadır. Bax burada. Mən burada olalı o gəlib çıxıb məni vurub. Bax burada. Bu yolda gəlib məni vurub. Bax orada trampolin də var qoyulub. Bəlkə qlavlı yolsa, qlavlı yolda trampolin olur. Bura məhlə yoldur. Baxın. Buradan çıxıb, həmişə buradan dədəbaba görmüşəm ki, buradan çıxanlar həmişə sağa solu gözləməlidir. Baxın, qlavlı yol. Bax, maşınlar hamısı gedir gözləmir. Baxın. Cənab baş prokurora, cənab nazirə müraciət edirəm. Xahiş edirəm bu barədə bir tədbir görsün.